Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin sırasında Zaur Nudur Əliyev də var. Azərbaycan ordusunun hərbi hava qüvvələrinin hərbi pilotu və polkovnik olub. 42 yaşlı şəhidimizin 2 övladı var. Sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Cəbrayıl rayonunun azadlığı uğrunda gedən döyüşlərdə oktyabrın 4-ündə şəhid olub. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı adını qazanıb. Şəhid polkovnik Zaur Nudur Əliyev haqqında hər halda ailə üzvlərindən, yaxınlarından daha yaxşı heç kəs danışa bilməz. İşini çox sevirdi. Hətta bir dəfə dedim ki, da bəs paltarlar nə qədər qeynəsin, dedi, yox. Mən öz işimi sevirəm, öz pal, əynimə qeydim, formumu çox sevirəm. Elə arzu idi ki, uşaqları oxusun, təhsilli, zavadlı qadr olsun. Axırıncı dördü danışdıq telefonla, uşaqları soruşdu, başqa deyilsin, ondan sonra səs gəlmədi. Zəng elədim neçə dəfələrlə, götürmədi. Adı çox vətənsəvər adam idi. Həmişə torpaqlarımızın azad edilməsini istəyirdi. Buna görə də müharibədə iştirak etdi və qəhrəmancasına şəhid oldu. Mən atamla buna görə fəxr edirəm. İş onun üçün, oxumaq onun üçün ayrı bir dünya idi. Heç vaxt oturub işindən danışmırdı xatirələrindən ki, belə bir şey yaşamışam, belə bir şey olub. Tək böyüyüb, yanında heç kəs olmuyor. Düşünün, o qədər şey bacarırsınız, amma yanınızda siz təbii ki, heç kəs olmur. Mən də həmişə hazırlaşanda, oxuyanda həmişə istəyirdim ki, bizə də sadəcə atam aferin desin, çünki yəni, onu demək böyük bir şey bacardı, onu hiss elətdirirdi. Heç bir dərdini demirdi, gəlirdi, deyirdi, gülürdü, danışırdı, zarafat, heç nə. Elə bil ki, hər şey yaxşıdır, heç nə olmuyub. 4 oktyabr mənə zəng eləmişdi. Qızım, necə sən nə inirsən? Heç ona normal danışdıq. Həmin gün mən də dərs oxuyurdum. Sadə bir şəkildə çox az danışdıq. Axırıncı danışığımız oldu mu biz? O həmişə gələndə bizə mehriban gülər üzdü. Həmişə bizlə zarafat eləyən, uşaqlarla uşaq, böyüklə böyük kimi davranış eləyirdi. Çalışırdı ki, həmişə böyüklərin hörmətini qazansın, uşaqlarla rəftarını düzgün yerinə yetirsin. Soruşurduq ki, işinizdə nətər təlimlər necə gedir? Həmişə o dövlət sirri olduğu üçün dövlət sirrini heç zaman danışmırdı. Heç nədən qorxusu yox idi bu adam. Müharibə üçün, müharibə onun üçün elə bir ki, necə deyərlər, odlu alovlu müharibəyə girmək istəyirdi o. İş barəsində hər zaman danışdığında heç zaman işinin həqiqətən əsl hərbiçi xüsusiyyəti var idi, qətiyyəti var idi çox ciddi, çox ciddiliyi var idi. Həssiz dərəcə ciddi qətiyyətli idi və işin əlaqədər heç vaxt bir sir açmazdı. Heç vaxt. Zaur Nudur Əliyev müxtəlif illərdə müəyyən vəzifələrdə çalışıb. Lakin son illərə nəzər salsaq, o 2011-ci ilin may ayından 2013-cü ilin noyabr ayına qədər en sayılı hərbi hissənin 1-ci aviasiya iskadrilyasının qərargah rəisi, 2013-cü ilin noyabr ayından 2015-ci ilin avqust ayına qədər isə en sayılı hərbi hissənin 1-ci aviasiya iskadrilyasının komandiri olub. 2015-ci ilin avqust ayından en sayılı hərbi hissə komandirinin uçuş hazırlığı üzrə müavini və uçuşların planlaşdırılma bölməsinin rəisi vəzifəsində xidmət edib. Ailəsinin böyük qürurla haqqında danışdığı Zaur Nudur Əliyevlə, onun kimi digər bütün yaralılarımız və qazilərimizlə bütün Azərbaycan xalqı olaraq fəxr edirik.